Səfura Əlizadədən yeni xəbərlər. İradə İbrahimova bacısının toyundan sonra hansı şad gününü qeyd elədi? Abbas Bağırov kimləri duelə çağırdı? Show Plus'u diqqətlə izləyin, çox maraqlı olacaq. Show Plus devam edir və həm söhbətim Faiq Ağayevdir. Faiq bəy, süjetdən əvvəl qalmaqalardan söhbət düşdü və siz baş rolda olmağınızdan, mən də sizin rejissor kimi orada işlərinizdən danışdım. Amma ki, bilmək istəyərdim, digər baş rolun ifaçıları kimlər idi? Batirov mənim boynuma ilk əvvəl xayiş elə, mənim boynuma qoymayın, mən rejissor deyiləm. Süjetdən sonra qayıt düz yenidən mövzu, mən oldum rejissor, mən rejissor deyiləm. Baş qəhrəmanlar uğur sahibləridir. Uğursuz insana həmişə yazıq kimi baxıb onu sığallayırlar. Heç kim ona qarşı çıxış eləmir, heç kəs. Baş qəhrəmanlar uğur qazananlardır. Bir mənalı uğur qazananlardır ya da ki, abırsız insanlardır. Hansı ki, abrını, ismətini kənara atıb, dil-dil ötüşməklə məşğuldur. Bax, elə baş rolun digər ifaçıların adlarını irəliyən dəqiqələrdə yalan detektor bölməsində yəqin ki, biləcəksiniz, Faiq Ağayevdə suallarımızdan qaçmayacaq, əminəm buna. Amma mən danışmaq istəyirdim, bu yaxınlarda həmkarınız Aygün Kazımovanın bir açıqlaması kifayət qədər söz-söhbətə səbəb oldu. Hətta dedilər ki, Aygünlə Faiq arasında məhəbbət yenidən alovlanır. İlk əvvəl bu alov heç vaxtı sönməyib. Hətta bizim, belə deyək, nifaq vaxtlarımızda biz o məhəbbəti saxlamışıq ki, barışanda bir-birimizin üzünə baxa bilək. Həmişə söyləmişəm ki, yeganə qəbul etdiyim, belə deyək, həm güc kimi, həm qüvvətli bir insan kimi həmkarlarımdan Aygün Kazımovadır, bir məmnunluğum. Və bu 26 il ərzində bəlkə də, yanılmıramsa, azından bir 16 il dostluq eləmişik, 10 il dalaşmışıq. Amma bir-birimizə o çəkicilik, bir-birimizə hörmət, məhəbbət itməyib. Amma mən bu məhəbbəti romantikləşdirməzdim, o məhəbbətdən deyil. Bu həmkar, dost, yaxın insanların münasibətidir. Amma gəlin razılaşaq, Faiq bəy. Bir vaxtlar Aygün Kazımovanın Məhəbbət Üç Bucağı klipinin bir bucağı da siz idiniz. Hə, onda məsələ gündəmdə idi və Aygün proyekt olaraq gerçəkləşdirirdi. Dostum olduğuna görə razılaşdım. Yenə deyək, eşqə, aşiqliyə aidiyyatı olmayıb. Yəni, o məhəbbətdən söhbət gedirsə, yox, heç vaxt olmayıb. Baxmayaraq ki, Aygün çox cazibəli xanım. Olduqca və sevgiyə layiq xanımdır. Mən də ki, heç də. Elə sevgi məhəbbətdən söz düşmüşkən, son zamanlar sevgi ilə bağlı elə sosial şəbəkədə də statuslar yazırsınız. Facebookda mən sizin bir statusunuzu oxudum və eşqə düşdüyünüzü elan edirsiniz orada. Yaradıcı insan gərək eşq içində yaşasın. Mütləqdir bu. Çünki insan özünü natamam hiss eləyəndə işdən əli soyur. Məhəbbəti yaşamalısan, duymalısan, bilməlisən ki, onu çatdıra biləsən. Yəni, sən oxuyanda zalda kimsə sənlə bir yerdə gülümsəsin, kimsə ağlamsınsın. Yəni, o mütləqdir və zaman-zaman olur. Demək olar mı ki, hal-hazırda həyatınızda biri var? Biri vardı, biri yoxdur. Artıq. Artıq? Artıq. O yox idi artıq, var idi artıq? Var idi artıq, yox idi artıq. Yəni, ardıcılıq belə idi, var idi, yoxdur. Belə açıqlama verir ki, artıq yoxdur. Yəni, artıq əminliklə demək olar ki, Faiq Ağayevin hal-hazırda... Allah sənə öldürməsin, dilmacılıq edirsən mənə. Faiq Ağayevin hal-hazırda həyatında sevdiyi şəxs yoxdur. Açıqlama gəldi. Bu yaxınlarda etdiyiniz bir jest var idi ki, hansı ki, küslü olduğunuz Zülfiyyə xanım Xanbabayevaya qarşı bir jest etdiniz. Və Zülfiyyə xanımın anası rəhmətə getdi, başsağlığı verdiniz ona. Atası da rəhmətə gedəndə mən başsağlığımı yetirmişdim onun. Menedjeri, dostumuz Nigarın da anası dünyasını dəyişən Dala Belıxanı rəhmət eləsin, getmişdim, deymişdim. Biz ad gün deyil, konsert deyil, yəni prinsipində qədəri var, prinsipində bir həddi hüdudu var. Və atamı itirəndən sonra daha aydın başa düşürəm ki, yetimçilik nə deməkdir. Və İnsan hər bir prinsipini bir kənara qoymalıdır, belə məsələ olandır. Misal üçün, yenə söylürəm, mən atam dünyasını dəyişəndə heç kimə qadağa qoymadım ki, kimsə gəlsin, kimsə gəlməsin, belə bir axmalıqda bulunmadım, şükür ki. İnsanlar müxtəlif cür olur.
Digər həmkarımın, misal üçün, atası rəhmətə gedəndə xəbər göndərdim. Və söylədim ki, gəlmək istəyirəm, baş sağlığı vermək istəyirəm. İnsan söylədi ki, mən elə buradaca məclisin içində üstümə benzin töküb yandırarım özüm. Bu baş sağlığına barışıq üçün bir jest hesab etmək olarmı? Bilirsiniz, gəlin onu məhz elə edilən hərəkət çərçivəsində qiymətləndirək. Yəni, mənim ürəyim yandı ki, insan anasını itirdi. Anadan yaxın insanın heç kimi yoxdur. Və mənim təbii ki, bir övlad olaraq, bir həmkar olaraq, bir keçmiş dost olaraq ürəyim yandı. Və mən ona baş sağlığını itirdim. Bu qədər. Yəni, gəlin onun nə əvvəlini, nə sonrasını müzakirə etməyəm. Faiq Ağayev, bir zamanlar küsülü olduğu Zülfiyyə xanımla olan münasibətindən danışdı. Bir çox qaranlıq məqamlara aydınlıq gələcək, amma növbədə süjetimiz var. İzləyin. Müğənni Zamiq vətəni tərk elədi. Brilliant Dadaşovadan həmkarlarına maraqlı ismarıc. Bir aşıq gördüyünü çalar. Show Plus-u diqqətlə izləyin. Çox maraqlı olacaq. Sponsor Aygün City Alışveriş Mərkəzi. Aygün City sakinlərin müasir həyat tərzinin tərkibinə daxil olan hər şey özündə birləşdirən bir mərkəzdir. 40 min metrlik əraziyə malik ticarət mərkəzində istədiyiniz hər şeyi tapa bilərsiniz. Özündə bir çox brend mağazaları, aparıcı markaları, 2 mərtəbəli hipermarketi, qadın sağlamlıq kompleksini, uşaqlar və böyüklər üçün əyləncə mərkəzlərini, kafe və restoranları birləşdirən Aygün City sizin rahatlığınızı düşünür. Aygün City-nin yenilikləri bununla bitmir. Burada yeni açılan City Cinema öz fərqliliyi ilə kino izləyicilərini təcrübələndirir. Rahatlıq və yüksək keyfiyyət axtaran hər kəs kinolara yalnız Aygün City-nin yeni açılan Cinema City mərkəzində baxa bilərlər. Cinema City-nin nəzdində olan 7 geniş salda rahatlıqla 3D filmlərinə baxa bilərsiniz. İstirahət günlərini Aygün City-də keçirməkdən əlverişli heç nə ola bilməz. Həm ehtiyacınız olan hər şeyi ən böyük alış-veriş mərkəzində tapacaqsınız, həm də özünüz və balacalarınız üçün nəzərdə tutulan əyləncə imkanlarından yararlanacaqsınız. Bir sözlə, 100 dəfə eşitməkdənsə, bir dəfə görmək yaxşıdır. Bu gözəl ticarət mərkəzində alış-veriş etmək imkanını qaçırmayın.